اللهم اجعلني فيه محبا لأوليائك ومعاديا لأعدائك مصلى بسنة خاتم الأنبياء يا عاصم قلوب النبيين. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله الأمين وعلى آله الطيبين الطاهرين. اللهم عجل لوليك الفرج والعافية والنصر واجعلنا من أعوانه وأنصاره والمستشهدين بين يديه بحق محمد وآله الطاهرين. İkinci mətləb budur ki, təkəbbür səbəb olur ki, ictimanın nizamı bir-birinə dəysin. Nizam, intizam ictimada pozulsun. İnsanların əlaqələri bir-birləri ilə xarab olsun. Bunların hamısına təkəbbür səbəb olur. Bu iki dünyada biz görürük müharibələri. Bu ki biz dünyada görürük alem deyir birbirine, bunların hamısının kökü qaydır gedir təkəbbürə. Birinci dünya müharibəsi, ikinci dünya müharibəsi hardan yarandı? Təkəbbürdən. Almanlılar gəldilər, özlərin böyük bildilər, təkəbbür yarandı onlarda və fikirləşdilər ki, bunlar hamıdan başdılar və bunların soyları bütün soylardan üstündü. Bu əməl səbəb oldu, o əzəmətdə cinayətlər yarandı müharibələrdə. İkinci dünya müharibəsində nə qədər insan dünyasında işdi, nə qədər insan qətlə yetirildi. Müharibələr ki dünyada olur, hardan baş verir? İran Əraqla müharibə elədi 8 il və ebilə cavan öldülər, şəhid oldular bu tərəfdən və ebelə insan həlak oldu o birisi tərəfdən. Bir insanın, bir fasid insanın təkəbbürünün nəticəsində, bəzi dövlətlərin təkəbbürünün nəticəsində, Ermənistan müharibəsində, Azərbaycanla Ermənistanın müharibəsində ebelə insan soyqırım oldu, ebelə insanları öldürdülər, ailələri dağıtdılar, evləri dağıtdılar, maddi, mənəvi ziyan vurdu Ermənistan və o qədər adam öldürdü, soyqırımlar elədi və bu axır müharibədə neçə min Azərbaycandan və nə qədər də o tərəfdən həlak oldu və neçə min bu tərəfdən şəhid oldu, onlar niyə oldu?
Ağdam yerine yeksan oldu, şehirleri haraba koydu Ermenistan, hardan oldu onların tecebbüründen. Eğer tevazu eleseydi, eğer kabul eleseydi ki tecavüz edip, eğer öz sehvin kabul eleseydi, boyun alsaydı, bunların hamısı sağlam, şehirlerin hamısı öz yerinde, insanların hamısı öz hayatında olacaktı. Ama bu cinayetleri ki elediler, böyle güzel cavanlar şehadete çattı, böyle şehirler yerine yeksan oldu, torpağla bir elediler şehirleri, Ermenistan'ın tekebbürünün neticesinde ve bu kimi hareketlerin neticesinde. Pes biz netice alırıq ki, indiki vəziyyətde ki, indi bir neçə dənə dövlət gəliblər BMT'də, özlərin hakim bilirlər, ölkələrə qoşun çəkirlər, əgər onlar təkəbbür eləməsələr, heç bu cinayətlərin heç birisi baş verməyəcək. Nəticə budur ki, əgər bu insanlar, əgər mən və mən kimilər, əgər bütün möminlər və qeyri-möminlər, bəşəriyyət əgər başa düşsə ki, ay insan, əntum bənu Adəm, siz Adəmin balalarısınız və Adəmu min turab, Adəm də torpaqdan yaranıb, təvazökarlıqla yaşayın, ömrəliyin həyatınızı sürün, əgər bunu baxdılar, bilseydiler, onda bu müharibələrin otlarının şöylələri sönəcəkdi. Heç vaxt bu cinayətlər olmayacaqdı. İmam-ı Sadiq aleyhissalatu vesselam buyurur, Ohallahu azzə və cəll ilə Davud, Pərvərdigar aləm Həzrət Davudə xitab elədi, buyurdu, Kəmə əqrəbun nas iləllah əl-mütəvazi'un, necə ki Allaha ən yaxın adamlar, təvazökar insanlardılar, əbədun nas minəllah əl-mütəkəbbirun, eləcə də Allahdan uzaq insanlar, təkəbbür eləyən insanlardı. Necə Allaha yaxınlar mütəvazı edilər, Allahdan uzaq olan insanlar da mütəkəbbir insanlardılar. Onlar ki, təkəbbür eləyirlər, onlar ki, içtimada təkəbbür eləyirlər, onlar ki, Allahın bərabərində təkəbbür eləyirlər. İmam-ı Sadiq əleyhissalam buyurur, Mən mərrə bil məzəməyin və leysə fi qəlbihi kibrun ğəfərəllahu ləh. Məzəməyin haradı? Məzəman ya məzəməyin iki dənə dağdı. Ərəfatla Müzdələfənin arasında hacılar ki, Ərəfə günü axşam azana qədər Ərəfatda qalırlar, Ərəfatda azan deyiləndən sonra məğrib işə namazların Ərəfatda qılırlar, hərəkət eləyirlər. Əlbəttə, bəzən də gedirlər Müzdələfədə məğrib namazın, işə namazın qılırlar. Bunlar ki, düşürlər yola, bunlar ayaqla gəlirlər. Yani yol yoxdur, başqa yol yoxdur. Ərəfatdan Müzdələfiyə gedən insanların hamısı iki dənə dağın arasından keçirlər. O dağların adı Məzəmandır. Məzəman, yani iki dənə Məzəm adında olan dağ. Bu gəlir hacılar oradan keçir. Pərvərdigar-ı aləm o dağın üstündə mələkələri qərar verib
ve emreleyip melekelere deyir benim meleklerim bu hacılar ki buradan keçirlər, siz buradan keçen hacıları dua eləyin, mən sizin dualarınızı kabul eləyəcəyəm. Melekeler hacıları dua eləyirlər, pərverdigara hacıları əffilə, hacetlerin merhamet elə, bax melekeler bu duaları eləyirlər, pərverdigar aləmdə onların duaların kabul eləyir və bağışlayır. Bu ona işarədir. İmam-ı Sadiq aleyhisselam buyurur, mən mərrəbil məzəməyn, hər kəs o iki dağın arasından keçir və leysə fi qəlbihi kibrun ğəfərəllahu ləh. Allah onu bağışlayır, amma bir şərtlə. Pərverdigar aləm, o iki dağın arasından keçen insanların hamısını bağışlayır, bir iddə insandan başqa. Onlar kimdir? Buyurur, və fi qəlbihi və leysə fi qəlbihi kibrun. Əgər ürəyində kibr olmasa, təkəbbür olmasa Allah bağışlayır. Amma əgər ürəyində təkəbbür olsa, pərverdigar aləm bağışlamır. Ona görə də buyurur, qultu və məl kibr. Deyir, dedim, İmam Sadiq əleyhissalama, kibr nədir? Deyir, həzrət buyurdu, yəğmisun nas. Cəmata həqarət gözü ilə baxa, təhqir gözü ilə baxa və yusəffih əl-həqq və həqqi yüngül saya. Həqqə mühüm gözünə baxmaya, zərrə qədər də olsun həqq, həqqidir, batil, batildir. Gərək insan həqqin həqqaniyyətinə etiraf eləyə, hər yerdə olsa, əgər həqqə etiraf eləmədi, yəni ürəyində təkəbbür var. Əgər ürəyində təkəbbür olsa, hətta Məzəman dağının arasından da keçsə, mələkələr də dua eləsə, pərverdigar aləm bağışlamır. Ona görə də buyurur, kibr mühümmüdür, gərək insan ondan uzaqlaşa, məşyuhum, Ət-təvazı, müminlərin hərəkəti təvazı əsasındadır. Pərverdigara, hamımızı şeytan şərrindən, nəfs şərrindən, kibirdən və təkəbbürdən məhfuz elə, inşaəllah. Və səlamu aleykum və rəhmətullah və bərəkatuh. Allah, Allah, Subhanallah. Allah, Allah, walhamdulillah, Allah, Allah, subhanallah.